Rusiya İrəvanın Vaşinqtonda keçirilən NATO samitində iştirakından təəssüflənir. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Mikhail Qaluzin deyib. Bildirib ki, Ermənistan narahatlığını müzakirə etmək üçün konstruktiv yanaşma əvəzinə təəssüf ki, başqa yol seçib. NATO ilə əməkdaşlığı dərinləşdirməklə İrəvan öz əlləri ilə Cənubi Qafqazda vəziyyəti ciddi şəkildə pozaraq öz təhlükəsizliyinə zərər vurur.